Fevralın 9-undan magistraturaya sənəd qəbulu başlayacaq. Bu haqda Dövlət İmtahan Mərkəzinin Direktorlar Şurasının sədri Məleykə Abbaszadə mətbuat konfransı zamanı bildirdi. Onun sözlərinə görə magistratura səviyyəsinə qəbul imtahanı birinci şans üzrə fevralın 28-də keçiriləcək. Keçən ildən başlayaraq magistratura qəbul imtahanları bir mərhələli keçirilir. Amma bu il biz nəzərdə tutduğumuz cədvəldə həmin birinci mərhələni iki dəfə keçirmək, iki şans vermək imkanı əldə etmişik. Təbii ki, bu hələ ki planlaşdırıldığımız imtahandır. Biz deyə bilmərik, indiki imtahanlar hansı ki fevral-mart ayında sizə elan olunur və cədvəl indi asılacaqdır bizim saytımızda da və Facebook'da da. Həmin o cədvəl üzrə biz iki ay işləyəcəyik. Bu imtahanlardan biz razılıq əldə etmişik. Növbəti aprel-sentyabr ayında olan imtahanların yalnız ardıcıllığı qeyd olunubdur bizim cədvəllərdə. Çünki dəqiq tarixləri biz indi elan eləyə bilmərik. Ola bilsin, epidemioloji vəziyyət dəyişsə, hansısa imtahanlar təxirə salınsa, bu cədvəl dəyişə bilər. Məleykə Abbaszadə həmçinin bildirdi ki, magistraturaya qəbul üçün iki dəfə şans veriləcək. İmtahan verən hər iki imtahanda iştirak etsə də, maksimal bal topladığı imtahanın nəticəsi əsas götürüləcək.